Alo. Ha, 15 TG oradayım. Satıram. Ona Bratva'dan çıkın salam var. Ey. Ama geçen defa avtobusa minmiş ha. Bir tane gagaş garip ayağımı taptalıydı. Derem hala ne inirsen sen? Hara bakırsan? Körsan sen hala ya nersen? Hala başta da nersen mənə deməyə. Bir tane koydum o sifatindən. Ameləsi var dağ belə bostan bağ beləsi. Sadə bir sungaydı. Fethedir alimpin zirvəsini. Geri de yolumun azı. Ey yolumun azı, savaş var ölənə qədər. Küçələr ardımı bilir, adını yazır, meydanın qızı. Maşın xarab olur, mən biraz gecikəcəm də. Yıxılıb yerə. Başlayıb sonra nəsə demə, cəmat ölüb, sonra üzül istədi zaten. Ay, tab edəm sən, ələrinə nə lazım? Mən də olsaydım sənə yanında qoy, başlayıb. Bağ belə bostan, bağ beləsi. Qaqaşı görürsən, elə onun boydaydı. Onun boydaydı? Hə. Hala yavaş oldu, hala. Nə baxırsan? Yoluba bax. Aa, bu ne gün nedir lan? Tercih yardım sağ, tercih yardım sağ. Aa. Yolu baba. Bağışla ver, tələsirdin. Gördün ala, necə qorxdu? Ala, qorxmalıdı da, ala, bəs necə olmalıdı? Üzrə bütün ödələr yarışlarda qızıl mədəl qazanmış Elmar Qasımov oğlu açıqlanıb. Tell me what does it take.